Parisdə Nəsimi ili ilə əlaqədar olan keçirilən tədbirdə məhz orada yerində iştirak edən bir nümayəndə buradadır. Sedadlı şəxslərdən biridir. Mən istərdim həmkarımlarla onu təqdim etsin. Bəli, Nəsimi rolunun ifaçısıdır. Həmçinin Pantomim teatrının aktyoru, əməkdar artist Bəhruz Vagifoğludur, həm də rejissorudur. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Bəhruz, xoş gəlmisiniz. Əslində sizə baxanda artıq o tipaj bir təsəvvür olaraq, yəni Nəsimi filmimizdə canlana bilər obraz, belə bir obraz və xoş olur. Mənə maraqlıdır, ümumiyyətlə, əlbəttə biz bu film barəsində çox geniş danışırıq, Rasim Balayevin yaratdığı obraz. Amma bu mənada pantomima aktyoru olaraq, yəni pantomima stilistikasına aid olaraq bu obrazı canlandırmaq, bu ayrıca məharət, ayrıca yanaşma, xüsusi yanaşma tələb edir fikrimcə. Çünki Nəsiminin poeziyasında o sufilik elementləri və məncə bu bütün materiallar sizə bir növ stimuldur və bir növ bir təkandır ki, həmin mövzunu pantomima şəklində göstərəsiniz, canlandırasınız o sufizmi. Bu nə dərəcədə çətindir, nə dərəcədə asan? Bir şey qeyd eləmək istəyirəm ki, yəni bizim üçün sözlə işləmək daha çox çətindir, nəinki sözsüz işləmək. Çünki artıq bizim dilimiz bədən dilimizdir. Biz bunu daha rahat işləyirik. Bu orqanik alınır. Bəli. Bu haqda heç o qədər də düşünməyə ehtiyac olmur. Yəni bu elə ahənglər özü davamlı şəkildə axır. Sadəcə olaraq o iş bizim ürəyimizdə olsun, o iş bizə yaxın olsun, bizim ruhumuza yaxın olsun. Nəsimi də elə bir şəxsiyyətdir ki, yəni o sujetdə də deyildi kimi dilindən, irqindən fərqi yoxdur. Yəni o hər kəsin ruhuna yaxın olan bir şəxsdir, yazdıqları və yaxud da ki, heç yazmadıqları əməllər. Çünki o filmin özündə də şah ona deyəndə ki, qal, getmə, bizimlə qal. Sən bizə lazımsan, deyir, mən sizə yox, mən bəşəriyyətə lazımam. Bu da onun sübutudur ki, yəni biz bugün onu Fransada və yaxud da ki, digər-digər ölkələrdə artıq təbliğ eləməklə, yəni onu gücümüz çatdığı qədər təbliğ eləməklə. Reaksiya necədir, məsələn, siz bir pantomim aktyoru olaraq o obrazı canlandırdıqca insanlar Nəsimin yaradıcılığının həssas nöqtələrini pantomima dili ilə tuta bilirlərmi, anlaya bilirlərmi? Təqdimatdan çox şey asılıdır. Bunu ilk dəfə hazırlamağa başlayanda bu qurulmuşdu. Bildiyiniz kimi hansısa bir yeni bir planetə Nəsiminin adını veriblər. Və bu görülən işdə də Nəsimi planetinə sanki bir səyahət idi. Bütün musiqilərin özləri hamısı bir kosmik musiqi əhvalında yığılmışdı. Və bu da tamaşaları istər-istəməz necə deyək, hipnoz edirdi. Yəni onları bir nöqtəyə yönəltməyə daha çox uyğun gəlirdi. Və bu səbəbdən də bizim işimiz də bu işə uyğun oldu. Deyim ki, çox gözəl qarşılandı. Həm musiqilərimiz çox gözəl qarşılandı. Həm də bizim oynadığımız, baxmayaraq ki, bir çox, yəni o qədər də pantomima üzərində qurulmamışdı, daha çox musiqi üzərində qurulmuşdu. Amma çox gözəl münasibət oldu. Hətta tədbirdən sonra ki, biz yuxarı qalxdıq, qonaqlar da oradaydılar və orada bizə yaxınlaşırdılar, bizlə şəkil çəkdirirdilər, bizlə əlaqədə olmaq istəyirdilər, öz nömrələrini verirdilər, e-mail nömrələrini verirdilər. Yəni çox isti qarşılayırdılar. Düzdür, indi belə bir deyim var ki, fransız insanlar biraz soyuq olurlar, münasibətləri o qədər də bilinmir. Amma buna baxmayaraq, yəni baxmayaraq Fransada oldu, orada İran millətindən də var idi, ərəblər də var idi. Yəni Fransada çoxlu yəni turistlər var. Öz həmvətənlərimiz də var idi. Siz bunu yaratmışsınız, indi siz danışırsınız və gözümüzün önündə o təsvirlər canlanır. Nə məqsəd Bakıda Nəsiminin baba 650 illik yubileyi çərçivəsində biz bunu görə biləcəyikmi? Yəqin ki, yekun olaraq Nəsimi ilinin bir yekun tədbiri olmalıdır. Söz verə bilmərəm ki, mən orada olacam yoxsa yox, çünki mən aktyoram, məni dəvət etsələr mən orada olaram. Amma buna baxmayaraq, mən həm də bir neçə məktəblərdə dərs deyirəm, Zərifə Əliyev adına liseydə dərs deyirəm mən. Və orada artıq mən Nəsimi ili ilə bağlı yekun bir tədbir hazırlayıram.
Ola bilər ki, özüm orada Nəsimini oynayım, öz tələbə, öz şagirdlərimlə bir yerdə. Bəli, daha çox pantomim janrında ona üstünlük verirəm. Təbii ki, şagirdlərin o qədər gücü çatmır, amma indi həm də məktəb çərçivəsi olduğu üçün mən ora bir neçə şeirlərdən istifadə etməliyəm ki, onların da gücü çatsın, tamaşaçı üçün də maraqlı olsun. Çünki o qədər də tam... Nə qədər də biz onu pantomim janrında versək, o qədər də gözəl olar. Bəli, biz sizə uğurlar arzuyuruq. Mənə görə ki, gənc nəslin inkişafında da sizin xidmətiniz vacibdir və gələcəkdə də maraqlı obrazlarla sizinlə ünsiyyət qurmaq ümidi ilə hələlik çox sağ olun.